İranın Azərbaycandakı səfiri Seyid Abbas Musavi Azərbaycan Xarici İşlər Nazirliyinə çağırılıb. Nazirlikdən açıqlanıb ki, görüş zamanı İran səfirinə son zamanlar ölkəsi tərəfindən Azərbaycana münasibətdə nümayiş etdirilən təxribat xarakterli fəaliyyətə görə qəti narazılıq bildirilib. İran səfirliyinin 4 əməkdaşının diplomatik statusu uyğun olmayan və diplomatik əlaqələr haqqında 1961-ci il Viyana Konvensiyası ilə ziddiyyət təşkil edən fəaliyyətinə görə Azərbaycan hökuməti tərəfindən persona non grata elan edilməsi haqqında İran səfirinin diqqətinə çatdırılıb və həmin şəxslərin 48 saat ərzində Azərbaycan ərazisini tərk etməsi tələb edilib.